çalışmış kadınlarız. Açlık grevimizin 5. günü... Evin içinde olup da hamısı balalar, 4 tane balası gelirdi. Özünün kızı orada ölüm vəziyyətindədi. Neçə aydır şılanır, aha. Hər gün sabahlı gəldi, sabahlı gəldi, mənim babamı gəldi. Bir uşaqdır da. Hər gün deyir, mənim balam, mamam sabahlı gəldi, mənim balamı gəldi. Yox, baxmıram. 2 yaşında uşaqları, analarını alıb gəldi. Hər gün deyir, mənim mamamı gəldi, sabahlı gəldi, mənim mamamı gəldi. Və gəldi, Allah kömək olsun, balalarını gəldi, övlətimizdən Allah razı olsun. Bağışlıq elan eləyiblər orada, onlar da balalarını istəyirlər. Burada uşaqlar analarını istəyir, onlar burada balalarını istəyirlər. Belə şey olar. Yolu kesmemişim, yolu kesmemişim. Biz olanı deyirik de, biz dövlətimizin müraciət edirik. O görsün de, eşitsin de, heç yer baxmır. Bütün qurumlara müraciət eləmişik ki, hər yerə müraciət eləmişik. Heç kim bizim işimizə baxmır. Sizin evlatlarınız gelirdiler, dövlət qurumlarına müraciət edirdiniz, xəbərdarlıq edirdiniz. Hə, hamısını bilirdiler, hər şey bilirlər. Mənim şəxsən, mənim uşaqlarım gedəndə onları geri qaytarmışlar. Sonra nə yolla oldusa, təzədən bunlar getdilər. Sənədlərin də almışlar əllərindən. Nə yolla oldu, yenə bunlar keçib getdilər. Bəs orada deyirsiniz ki, bilmədən sənədlərə qol çəkiblər. Hansı sənədlərə qol çəkiblər? Yolu boşaldın. Bilmirik, nə onları heç nə, onları yalana həbs olub, onu dəqiqəlik. Hamısı da ərəb dilində nə olub, nə olmayıb, birinə ölüm, birinə ömürlük, birinə hər ayın biri işlətdilər. Hamıya. Yoldan çəkin cəmin. Bir xahiş edirəm, hər kəsə cəmin mani olur, sizə cəmin dərkid edir. Qoy yuvarı, hep tanışlamadım. Görüncü neçə ildir? Kesin, yolu boşaldın. Siz nə deyə bilərsiniz? Boşaldın. İstəmirik ki, mal qoy, istəmirik ki. Xahiş edin, zəhmət olun. Balalar bilmə saxlamaz, gəzəm, balam. Yoldan çıxırsın, zəhmət olun. Balam orada görəndə çay işlər qıran hərlərin. Yolda dayanmayaq. Yolda dayanmayaq. Yolda dayanmayaq. Baxsınlar bu işə. Bizim prezidentimiz, vitse prezidentimiz hamısından xahiş edin. Bizim balalarımızın gətirməyə köməkli görəlim. Olmadan, ərəb dili bilmədən. Onlara qeyri-qanuni həbs cəzaları verilir. Hökm kəsilib. Yəni ki, dil bilmirlər. Bizim dövlətin hüquq mühafizə orqanlarından mənim müvəkkilimi, nəyimi orada olub onların yəni ki, işin araşdıran olmayıb. İndi ömürlük cəza veriblər. 15 il, 20 il zəliblər. 5 gündür də azıq aksiyası eləyirlər. Yəni bizim dövlətə müraciətimiz, dövlət başçısına müraciətimiz budur ki, bizə səsimizə səs versin. Bizə kömək eləsin, bizim balalarımız gəlsin. Ancaq dövlətin diləyimiz budur ki, bizim balalarımız gəlsin. Bizim səs, bizə səs verin. Köməkli gəlin. Balalarımızın oradan gətirməyinə köməkli gəlin. Xahiş edirik sizə. Yalvarırıq sizə. Xahiş edirik. Balalarımız görə hər şey eləməyə hazırım. Kes, yolu boşaldın. Kes. Yoxsa gəlsin. Sürətin gör ana nə vəziyyətdə gəlir. Nə vəziyyətdə gəlir. Prezidentimizə aldı onu xahiş edirəm. Asiye otur da yanımda. Qızı qoydular yalan içmənə. Hər gün bura gəlib gedəndə ailənə nə oldu? Ailənə nə cavab verir? Bax, gedirəm indi mən nə cavab verim o uşaqlara? Nə deyim o uşaqlara indi mən? Hər gün belə söhbət olur. 6 ildir gedirik analar uşaqlarına. Gedəndə mənim qızım gedəndə bir dənə oğlu var idi. Özünə aparıb özünə. Türkiyəyə işləmək adına getdilər. Oradan da keçiblər İraka. Yoldaşı dünyasını dəyişib şəhid olub orada.
qalıb uşağına. İndi ikidən bir qız, bir oğlandır uşağı. Uşaqları dövlət gətirib. Döyüşüblər, nə olublar, nə olub bilmirik. Onlar öz işləri. Hə, onlar öz işləridir, onlar oğullarıdır. O mən bilmirəm, mənə qızım lazımdır. Mən qızımı istəyirəm. Siz qızınızı niyə qoydunuz getdiniz? Mən bilmirdim, mənə Türkiyə, dedilər Türkiyəyə işləməyə gedirik. Valla biz, mən bilirdim, Türkiyəyə gedirik. Kürəkəninizdir. Kürəkənimlə. Kürəkəninizlə qızınız dedi ki, biz Türkiyəyə işləməyə gedirik. Mənə evdə söhbət olub, mənə dedilər ki, Türkiyəyə işləməyə gedirik. Mən bu dərəcəyə dedim ki, ay bala, birdən o yan, bu yan gedərsə, dedi, yox xala, mən uşaqlarımı odun alovun içinə atmaram. Mən işləməyə gedirəm. Bax, məni belə aldadıb çıxıb gediblər. Oradan da keçiblər İraqa. İndi iki uşaqla qalmışdı orada, uşaqları dövlət gətirib, indi də balalarını gətirsinlər. Gətirib gəlməsən uşaqları, sağ ol, Allah razı olsun. Qızı bəs sizə demədi ki, mənim yoldaşım mən aparır. Yox, yox, heç biri heç nə demədi. Bilmirəm, mən heç nə bilmirəm. Telefonla da hər şey danışmaqdır, hər şey deyə bilmirlər. Gəl, yolu bağlamış, gəl gedək. Biz sizə kömək eləyirik, zəhmət olmasa yoldan çıxın. Yoldan çıxın zəhmət olmasa. Bizə bir iki nəfər gəlsin. Zəhmət olmasa yoldan çıxın. 10 nəfərə deyilmiş cavab və yaxud 3 nəfər deyilmiş cavab. Eyni şeydir də. Yəni biz də üz istəyirəm. Bir dəqiqə, o axırın bir şey. Elə 3 nəfər olaraq gəlin ona rəhbərliyim, qəbul etsin sizi. Siz də burada parkda gözləyin, cavab olsa eyni olacaq. Mən də sizə, mən çəkildim, göstərim. Yəni, dərdimizi anlaqlığa bir adam lazımdır ki, biz, yenə də deyirəm, biz dövlətçiliyimizə qarşı deyilik, biz prezidentimizə qarşı deyilik, bizim balalarımız zaten o dövlətdən gətirilib, bizim qəyyumluğumuza verilib, biz həmişə demişik ki, çox sağ olsun prezidentimiz ki, bizim balalarımız bugünkü günü nəvələrimizdən söhbət gedir ki, İraqda əziyyət çəkmirlər. Hamısı azad, Azərbaycan məktəblərində hamısı təhsil alır, bağçasına gedir. Hər bir şey, sadəcə bu dəqiqə bizim narahat edən, o həmən bu belə-belə balaların anası aclıq aksiyası keçirir İraqda, Rusafə həbsxanasında. Bütün TikTok, bütün internet, bütün bu dəqiqə dövlət qurumlarından biz nə istəyirik? Balalarımızı gətirin Azərbaycana, Azərbaycanın Allaha şükür. Elə güc strukturları var ki, onları bir dəqiqənin içində oradan çıxardar gətirər. O qızlar nəyin günahkarıdır? Ərlərinə qulaq asıblar. Ərlərinə deyib, dur gedək filan yerə. Valla sən də yoldaşma desin ki, dur gəzməyə gedirik, gedəcəksən. İnsan, hər bir insan xəta eləyə bilər, müəllim. Üzürlü hesab eləyin, müəllim də deyirəm, yoldaş. Hər bir insan xəta eləyə bilər. Bizim evlatlarımızın yeganə xətası, ərlərinə qoşulub bu dövlətə getmək olub. Bugünkü günü onun əzabını, onların xırda körpələrlə biz analar çəkirik. Mənim dövlət qurumundan yeganə istəyim, orada həbsdə olan 121 Azərbaycanlı qızın 5 gündə aclıq aksiyası keçirdərək Azərbaycana dönməklərini istəyirlər. Dövlət prezidentimizə məktub ünvanlayıb var oradan. Dövlətimizin birinci prezidentinə məktub ünvanlayıb var oradan. Bütün sosial durumlardan xahiş edirlər. Onların Azərbaycana gətirilməsində bizim möhtərəm prezidentimiz kömək əlini uzatsın bizim qızlara. Bizim dövlətdən istədiyimiz yeganə istəyimizdir ki, biz qocalmışıq. Bugün başımızı qoyub ölsək, bizim balalarımıza baxan da olmayacaq. Vallahi öləcəklər acından oradan. Allah and olsun. Dünən 10 nəfər halını itirib, huşsuz vəziyyətə götürüblər qospitala. Heç nə də eləmir. Ərəbin nə vecinədir mənim balam ölür? Ərəbin nə işinə qalıb mənim balam ölür? Ölən mənim balamdır. Onun balasıdır, onun balasıdır. Hər bir, yenə də deyirəm, insanın xətası ola bilər. Valla, heç kim heç nədən sığortalı deyil. Biz nə bilirik ki, sabah kimin başına nə gələcək? Bilirsən, evə gedəndə başına nə gələcək? Aparıb da ərdi, aparıb gedib bu evə. Başa düşdük, biz də deyirik ki, bax, nümayəndəliyi, oranın rəhbərliyi. Deyir ki, 4 nəfərdən ibarət, onlardan rəhbər kimi nümayəndə gəlsin, qəbul olunsun, 4 nəfərə verilmiş cavab və yaxud 10 nəfərə verilmiş cavab, eyni olacaq. Həmşə bir olubur, amma indi olası deyil. Aşağıda oturmuş, xanım parkda oturur. Parkda oturmuş. Həmin qurumlarına tən tək getmişəm. Hamı oro yığılıb, belə şey olmayıb axı. Verin də, qoyun, görək dərdinizi deyək də.
Həmişə getmişik, ora çıxıblar, danışıblar, eləyiblər də. Gör uşaqlar nə dərəcəyə çatın ki, deyir ki, sumka alın, bizi sumkaya yığın, analarınızı yanına göndərin. Gör körpələr nə dərəcəyə çatırlar. Özünüzü təqdim edin. Özümü adım Ahilədir. Mənim qızım da oradadır. İki dənə uşağın gətirib dövlətimiz, indi də biz dövlətimizdən istəyirik ki, anaların gətirsinlər. Gətirsin analarını, uşaqlar dözmün, onlar aclıq keçirdirlər. Mənim kürəkənim, öz yoldaş ilə gedib ora, Türkiyədən keçib ora. Gəl, hamı gəl. Pozmarıq da. Heç vaxt, niyə mən ictimai qaydanı pozmalıyam? Mən evladımı bu dövlət rəhbərindən istəyirəmsə, niyə mən ictimai qaydanı pozmalıyam? Mənim bir dənə xaişim dövlət rəhbərindədir ki, mənim səsimi yetirsinlər ona. Prezidentimə yetirsinlər, vitse prezidentimə yetirsinlər. Dövlətimin o qədər belə qürurlu oğlanları var ki, niyə mənim dövlətimin, niyə bizim Azərbaycanın vətəndaşının ərəb tapdağı altında qalmalıdır? Nəyə görə? Mənim qızımdır, 31 yaşı var, kürəkənimlə gedib. 5 evladım mənim himayəmdədir hal-hazırda. Baxmaq qabiliyyətlə məcburam. Ancaq evladım aclıq eləyib ki, evladlarımı istəyirəm. Mən də öz evladımı istəyirəm. Hamısı, vəssalam, evladımızı istəyirəm. Uşaqlar analarını istəyir, onlar da analar da evladlarını istəyirlər. Biz balalarımızdan ayrılmışıq, onlar da balalarından ayrılıblar. 5 gündür yemirlər, aclıq keçirdilər, hamı üzülüb, əldən düşüb hamı orada. Bir baxsın, dövlətimizdən biz bunu istəyirik. Dövlətimizdən, prezidentimizdən xahiş edirik ki, bizim balalarımıza kömək eləsinlər oradan gəlməyə. Onları balalarına qovuşdursunlar. Günahsız, heç bir terrorla məşğul olmayıblar, heç bir iş görməyiblər orada. Evdə oturub uşaq saxlayıblar. Onların nə işləri var? Nə cinayətləri var ki, onları orada əsir saxlayırlar? Heç bir cinayətləri yoxdur onların. Heç də eləməyiblər onlar. Onların günahları odur ki, onları ərəb dilində orada nətər deyirlər, izahat alıblar, bunların heç biri ərəb dili bilmədən, bunların dəlilləri, cinayətləri subut olunmadan, bunlara ömürlük, 15 il, 20 il həbs cəzası verilib. Sadəcə bunların günahı ona olub, qol çəkilərdir. Gəl, gəl, gəl.